Azərbaycanda 10 şirkət yaradıb, külli miqdarda vergini dövlət büdcəsinə ödəməkdən yayınan şəxs. Qasımov Natiq Şirəddinoğlu 7 il müddətinə azadlıqdan məhrum edilib. Sferaz bu barədə İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinə istinadən xəbər verir. Məlumata görə vətəndaş eyni zamanda bir neçə vergi orqanında vergi ödəyicisi kimi qeydiyyata alınaraq müxtəlif müəssisələrin rəhbəri kimi fəaliyyət göstərib. Belə ki, o 3 saylı Ərazi Vergilər İdarəsində vergi ödəyicisi kimi qeydiyyata alınan Biznes Qrup Məhdud Məsuliyyətli Cəmiyyət və Todor 2017 Məhdud Məsuliyyətli Cəmiyyətinin 2 saylı ərazi vergi baş idarəsində vergi ödəyicisi kimi qeydiyyata alınan Texniki Kompleks 2016 Məhdud Məsuliyyətli Cəmiyyət və Alves Təminat Məhdud Məsuliyyətli Cəmiyyətinin Bakı şəhəri Rokkal Gəlirlər baş idarəsinə vergi ödəyicisi kimi qeydiyyata alınan Life LTD və Lesco BB məhdud məsuliyyətli cəmiyyətlərinin 6 saylı ərazi vergilər baş idarəsində vergi ödəyicisi kimi qeydiyyata alınan Business Elite ESB Contour məhdud məsuliyyətli cəmiyyət və MTS 2015 məhdud məsuliyyətli cəmiyyətinin 5 saylı ərazi vergilər idarəsində vergi ödəyicisi kimi qeydiyyata alınan Kristal LTD məhdud məsuliyyətli cəmiyyətinin faktiki rəhbəri olub, Qasımovun digər şəxslərlə birgə rəhbərlik etdiyi 10 müəssisə üzrə aparılan cinayət işinin istintaqı zamanı xüsusi külli miqdarda təşkil edilən vergilərin 1,5 milyon manatdan çox vəsaitin dövlət büdcəsinə ödənməkdən yayındırıldığı məlum olub. Bu səbəbdən onun Cinayət Məcəlləsinin 213.3-cü maddəsi ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunması barədə qərar qəbul edilib. Lakin əvvəllər də eyni əməli törətdiyinə görə Məhkəmənin hökmü ilə təqsirli bilinərək həbs olunduğundan və hazırda cəza çəkdiyindən barəsində qəti imkan tədbiri seçilməyib. Cinayət işi üzrə aparılan istintaq yekunlaşaraq ittiham aktı baş prokurorluğa təqdim olunub. Oradan isə baxılması üçün məhkəməyə göndərilib. Yasaman rayon məhkəməsinin 5 avqust 2023-cü il tarixli hökmü ilə Qasımov Cinayət Məcəlləsinin 213.3-cü maddəsi ilə təqsirli bilinərək 2 il müddətinə dövlət və yerli özünü idarə etmə orqanlarında maddi və məsul vəzifə tutma və sahibkarlıq fəaliyyəti ilə məşğul olma hüququndan məhrum edilməklə 6 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum olunub. Əvvəlki hökmü ilə də nəzərə alınmaqla ona qəti olaraq 3 il müddətə dövlət və vergi özünü idarə etmə orqanlarında maddi və məsul vəzifə tutma və sahibkarlıq fəaliyyəti ilə məşğul olma hüququndan məhrum edilməklə 7 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilib.